Emma. Hər vaxtınız xeyir olsun Elmira xanım. Salam Elmira, salam. Necədir vəziyyət? Hansı hissədə dayanmısan? Elmira xanım, mən indi hər kəsin Malakan bağı kimi tanıdığı ərazidəyəm. Yəni normal adı olaraq Fəqani küçəsindəyəm. Və bildiyimiz kimi də bugündən etibarən bura giriş, yəni artıq qadağan olunmağa başlamışdı. Və sözü gedən ərazidə sıxlıq olduğuna görə bu hissənin daha çox piyadalaşdırılması üçün ayna yeni bir layihəyə təqdim etmişdi. Və bu layihədə də bu layihə nəticəsində də gördüyümüz kimi artıq ərazilər sakitləşməyə başlamışdı. İstəyirəm bəzi şəxslərin də bu haqda öz fikirlərini də alın. Məsələn, burada bir sürücümüz var. Onun fikrini almaq istəyərdim. Bir görək bu plan, bu layihə necədir? Hər vaxtınız xeyir olsun. Bilirsiniz də artıq buralar məhdudlaşmağa başladı. Bir sürücü olaraq necədir? Çətindir mi sizə? Yoxsa daha da asanlaşıb işiniz? Sözün açığı yalan deməyəcəm. Buradan hal-hazırda avtomobillər hərəkət edirdi, rahat idi. Amma bəzi avtomobillər musiqiyə kod verib özlərini kiməsə göstərmək üçün girirdilər parka, dövr eləyirdilər. O bizə maneçilik edir. Bu da var. Park cəhətdən çətini çəkirsinizmi park etmək üçün maşınınızı? Bəli, biraz parklanma yəni problemdir. Yəni saxlamağa yer tapırsan. Yəni buranın bağlanma səbəbi də mənə elə gəlir ki, inşallah burada parklanma səbəbi yaradarlar. Yəni sakinlər üçün, uçulmuşu sakinlər girib öz avtomobillərini park edəməz. Bəs bir piyada olaraq necədir siz üçün? Daha rahat olarsınız mı? Məsələn, burada avtomobili və biz piyada olaraq daha təhlükəsiz hərəkət edəm. Bəli, bəli, bəli. Yəni piyada üçün təhlükəsiz olar. Çünki burada uşaq bağçası da var. Oynamağa yəni yer var. Belə deyək də. Uşaq qaça bilər, çıxa bilər. Avtomobil olmasa lap əla. Yəni sakinlər üçün, avtomobillər üçün çıraqban qoyulsa, sakinlər keçib öz avtomobilini normal park edə bilsələr, əla olar. Yəni durub yalan danışmayaq. Hal-hazırda bu etdikləri çox gözəldir. Yəni bu olmasaydı, uşaqların yola qaçması, avtomobil onu vurması ehtimalı, yəni heç olmasa azaldı. Bunun qarşısını aldıqlarına görə də təşəkkür edirəm. Buyurun. Elmira, təşəkkür edirəm sənə, təşəkkür edirəm. Ayna bu məsələ ilə bağlı deyib ki, demək, əraziyə daxil olan avtomobillərin mütləq əksəriyyəti 90% deyir, sadəcə olaraq burada deyir, dövrəyə vurub keçirdi. Orada yaşayan var, orada piyada yol gedən var. Aynanın bu adımı, bu demək təşəbbüsü alqışlansın. Əladır, avtomobillər nə qədər məhdud yerlərdə hərəkət eləsələr yaşayış zonasından kənarda bir o qədər yaxşıdır. Şəhər piyadalar üçün nəzərdə tutulmalıdır. Piyadaların gəzəcəyi yerlərin demək coğrafiyası artmalıdır.